Herkese selam. Dünən 23 iyul tarixində Bakı Peşəkarlar Akademiyasının rejat sınav imtihanı olmuşdur onlayn şəkildə. Və mən indi o sualların izahını verəcəyəm. Başlayaq birinci sualla izahımıza. X kvadratı plus 12 plus 29-un kvadratı. 29-un kvadratı plus 17. İfadəsinin ən kiçik qiymətini tapın. Bu ifadənin ən kiçik qiyməti bərabərdir. Deməli, bax, biz bu ifadəni 2 plus 5-in mötəzə kvadratı kimi yaza bilərik. Burada artıq 25 var. Minus 25 plus 29 kimi yazaq. Kvadratı plus 17. Bu ifadə 0-a getdi. Burada qaldı müsbət 4. 4-ün kvadratı 16. 16 plus 17 bərabər 33. Doğru cavab olur. 1 A variantı. İkinci sual. Çoxluğun neçə alt çoxluğu var ki, onlarda 1 və 2 elementləri iştirak etməsin? 1 və 2 elementlərini sildim. 7 neçə çoxluq qaldı? 3, 5, 7. Düzdür, elementlərin sayı oldu 4 dənə. Deməli, 2 üstü 4 alt çoxluqların sayı. 2 üstü eyniyə, 2 üstü 4 üstürlə tapılar. O da bərabər 16. Doğru cavab olur 2, B variantı. Üçüncü sual. Bir maşın müəyyən yolu saatda 60 km sürətlə gedib saatda 75 km geri qayıdır. Bu maşın gedib qayıtmağa cəmi 27 saat sərf olunduğuna görə 23 km-dir. Müəyyən bir yolu 60 km saatlə gedirsə, deməli bu yol olsun x. X-i bölərəm 60-a. Deməli gedən yolu sürətə böldüm zamandır. Üstünə gəldim. X-i həmin yolu böldüm 75-ə bərabər cəmi 27 saat sərf olunub. Bax belə. Buradan x-i həll etsək, hər tərəfi 60 vurulsun 75-ə ortaq məxrəc gətirsək 135x bərabər 27. Burada qaldı 5. Buradan 5x bərabərdir 60 vurulsun 75 qaldı 15. X də bərabərdir 900. Yol biz x ilə yolu işarə etmişdik. Yolun uzunluğu 900 kilometrdir. 4-cü sual. Şəklə əsasən DBC bucağının dərəcə ölçüsünü tapın. Deməli burada nə edək? Burada baxın 7 ilə bir dəqiqə. Balaca yol yazıq. Aha, burada 7 ilə DC-ni birləşdirsək, deməli, burada əmələ gələn bucaq 90 dərəcə bucaq olar. Daha sonra, əgər AD bucağı 30 dərəcəsi, onda 7 qövsü 60 dərəcə, onda bu bucaq olacaq 30 dərəcə. 30 dərəcəsi, onda digər, bax, bu, belə deyim də, burada əmələ gələn, bax, bu bucaq da olsun 2 dərəcə, çünki bunu belə düz xətt keçirək, bunlar ikisi bir-birinə bərabər olacaqlar. Daha sonra, 30 plus 2 bərabərdir 90 dərəcə, x də bərabər 60 dərəcə. Doğru cavab olar 4C variantı. 5-ci sual. M-in hansı qiymətlərində tənliyin köklərindən biri 1-ə bərabərdir? Baxaq. Aha. M x kvadratı üstə gələk x minus 6M üstə gələk 4 bərabər 0. Tənliyin köklərindən 1-dir. M x-lərin yerinə 1 yazıram. M üstə gələk 1. Minus 6M plus 4 bərabər 0. Buradan 5M bərabər 5, M bərabərdir 1. Doğru cavab olur B variantı. Sual 6, 6-cı sual. A bölünsün B bərabərdir. M bölünsün M bərabər 6. Buradan A bərabər 6B'dir. Çarpaz buranda M bərabər 6N. Bu şəkildə 5A minus 2M. 5A minus 2M. Deməli, mən burada 5A'nın yerinə yazıram. 5A, 5 vurulsun 6B minus 2 vurulsun 6N. Bölünsün 5B plus 6 bərabər 6. Buradan 30B minus 12M bərabərdir. 30B plus 36. 30B-lər bir-birini islah apardı. N də bərabər mənfi 3. N-i tapdıq. Mənfi 12-nin 36-ya bərabər oldu. N mənfi 3. Onda M-i tapaq buradan. M də bərabər 6-nı mənfi çoxursaq. Mənfi 18. N plus N cəmin soruşur. Mənfi 18 minus 3 bərabər. Mənfi 21. Doğru cavab olur. C variantı. 7-ci sual. N rəqəmli ədədin 5 desəm 5 natural ədədi var. Əgər bu N rəqəmli isə 36-nın üstə N minus 2 yazırım. Çünki 2 rəqəmini burada ayırdım. 36, 2 vurulsun 18, deməli 9 vuraq 4, yəni 3-ün kvadratı vuraq 2-nin kvadratı vuraq 10-un üstü n minus 2-nə yazıram, 2-nin üstü n minus 2 vuraq 5-in üstü n minus 2 şəklində bərabərdir. 3-ün 2-nin üstü toplansa qüvvətlər 2-nin üstü n qaldı, vurulsun 3-ün üstü 2, vurulsun 5-in üstü n minus 2. Natural böləni 585 dənədir, yəni n plus 1 vurulsun 2-nin üstünə 1 gələndə 3 vurulsun N minus 1 bərabər 585. Buradan N kvadratı minus 1 bərabərdir 195 alarıq. Bölsək
N kvadrat bərabər 196, N də bərabər 14. N-i soruşur, doğru cavab oldu. 7 B variantı. Sual 8. A, B, C, D, E, F, G, H düz bucaqlıdır. Bu şəkildə verilibdir. Aha. Bizdə nə soruşur? H, J, 6-dır. H, J, 8. J, Y, S, 45 dərəcə olsa F, B-ni tapın. Belə deyil. Əgər bura 10 dərəcədirsə, daha doğrusu uzunluğu YJ-nin uzunluğu 10-dursa, AY-nin də uzunluğu hardan aldıq? Pifaqor teoremindən aldıq. Katetlər 6-8 isə hipotenuz olacaq 10 bu şəkildə. Daha sonra bax burada olsun ərazi bir ikiz, onda burada radiyeks olacaq. Niyə? Hündürlüklərdir hər biri. Və düz bucaqlı paralelepipedində aha olsun, olsun ikiz. Belə yazaq. X kvadrat nəyə bərabər buradan? Bax bu bu hissəni tapa bilərik də, onda biz 10 x istisə, bura 45 dərəcədirsə, kök altında x kvadratı plus 100. Olar mı belə? Olar, bəli. Bax, bu hissə, bu hissə. Başqa bir rənglə yazacağım. Kökün altında x kvadratı plus 100 olar. X kvadrat plus 100. Bu belə. Oldu. X kvadrat plus 100. Onda biz buradan gəlin, kosinuslardan gedək. X kvadratı bərabərdir. O, bax, buradan təbii ki, y, j, c-yə baxın. Onun kvadratı 100. Üstə gələk, x-in kvadratı, x kvadratı. Minus, minus. 2 vurulsun, 10 vurulsun, 2 vurulsun. Yox, 2 vurulsun, minus. 2 vurulsun, 10 vurulsun. Kökün altında x kvadratı plus 100. Kosinus 45 dərəcə. Vuraq kök altındakı bölək 2. Birbaşa yazdım. Belə. Buradan sadələşdirsək, x kvadratlar bir-birini aparar. 200 bərabərdir. 10 vurulsun kök altında x kvadratı plus 100. Vurulsun kök altında 2. İkilər də bir-birini islah apardım. Nə qaldı buradan? 2x kvadratı üstə gələk 200 bərabərdir 400. X kvadratı bərabərdir 100. X də bərabərdir 10. Bizdən FB-ni soruşur. FB ilə JZ-yə bərabərdir. 10 tapdıq. Doğru cavab olur. 8 A variantı. 9-cu sual. X minus 1 ikədirsə aşağıdakilərin hansının vuruğudur? Vuruğu o deməkdir ki, x minus 1 bərabər 0. X bərabər 1 tənliyini həll et. X-in yerinə qoyanda çox həllə 0-a bərabərdir. C variantına yoxlayaq. 5 vurulsun 1. 5 vurulsun 1. Minus 6 vurulsun 1. Plus 1 bərabər 6 minus 6 bərabər 0. Ona görə doğru cavab olur. C variantı. 10-cu sual. Tənliyi həll edin. 1 bölünsün 2x plus 1 plus 2x plus x kvadratı plus x kubu plus vəsar plus 4. Burada nə görürüz? Sonsuz azalan həndəsiz silsilədə bunun b1-i 1 bölünsün x-dir. Q-su isə x-in ilə özüdür. Onda s bərabərdir. b1 bölünsün 1 minus q bərabər 4. b1-imiz 1 bölünsün x bölünsün 1 minus x bərabərdir 4. Buradan x-i tapsaq x bərabərdir. Bir də uzatmıram 0 tam 10-da 5. Əsas həll yolunu bilməkdir. Doğru cavab oldu. C variantı. 11-ci sual. F x bərabərdir. X bölünsün x plus 2. Bu şəkildə verilibdir. Ters funksiyasını tapın. Yəni bu y deməkdir də. Bu y bərabər x bölünsün x plus 2 isə ters funksiyanı tapanda x-lərlə y-lərin yerini dəyişməliyik. Bölünsün y plus 2. Çarpaz vursaq x y plus 2x bərabər y. Y minus xy bərabər 2x. Y-i mötəzə xaricinə çıxardaq. 1 minus x bölünsün. 1 minus x bərabər 2x. Buradan da y bərabər 2x bölünsün. 1 minus x. Doğru cavab olur. 11 A variantı. 12-ci sual. Radiusu. Aha. Radiusu 3, 5, 6 olan metal kürələr əldələk. Böyük bir böyük kürə alındı. Bu kürə əldələr radiusu 4 cm olan silindir formasına salındı. Silindirin hündürlüyünü tapın. Deməli 3-4 PR kubudur da bu kürənin belə deyim həcmi 3-4 pi. 3-4 vurulsun pi-ni burada yazıram. R kubu 9-un kubu, 3-ün kubu. Neçə deyir? 3-ün kubu 27. 27, 5-ün kubu 125, də gələ 6-ın kubu 216. Bərabərdir PR kvadratı H. PR kvadratı H bu şəkildə. Daha sonra buradan pillər getdi. Belə. Qaldı burada neçə? Radius 4-dürsə, bu 4-ün yerinə yazıq elə birbaşa. 4-ün kvadratı vuraq H. Belə yazıq. Bu 4 nə? Bu 4 də getdi. Nə qaldı? 27, 125, 216, 368 edər. 368 bərabərdir. 3-ü 4-ə vuranda 12 H. H da bərabərdir. 368 bölünsün 12.
O da bərabərdir. 30 tam dövrdə 6. Doğru cavab olar 12 A variantı. 13-cü sual. Sual 13. Absisi x0 bərabər 3 nöqtəsi olan f(x) f(2)ni hesablayaq əvvəlcə x minus 3x kvadratı. 2 minus 10, 2 bərabərdir. Mənfi 10. Daha sonra f törəməsini tapıb törəmədə 2 qiymətini yerinə qoyaq hesablayaq. Bu ifadənin törəməsi 1 minus 6x. O da bərabər 1 minus 10, 2 bərabər mənfi 11. Onda toxunan tənliyi mənfi 10 minus 11 bölünsün x minus 2. Bərabər mənfi 10 minus 11 x plus 22. O da bərabər mənfi 11 x plus 12. Doğru cavab olur 13 A variantı. 14-cü sual hesablayın. Mənfi A cosinus mənfi 3 çatı yazıram ki, birinci halda mənfi olduğu için karşıda kalır. A cosinus mənfi olduğuna göre ise pi minus pi bölünsün 6, 30 derecede alır. Minus sinus 2'de 1'e alır. 30 derecede pi bölü 6 minus mənfi 1. Mənfi 1 alır pi. Bərabər de hesablayaq. Mənfi 5 pi bölünsün 6 minus pi bölünsün 6 minus pi. Mənfi pi minus pi bərabər mənfi 2 pi. Doğru cavab olur 14 D variantı. 15-ci sual. Bərabərsizlər sisteminin ən kiçik tam həllini tapın. Ayrı haqda həll edilir. 3x minus 4 kiçikdir 8x plus 6. Mənfi 5x kiçikdir 10. X də böyükdür mənfi 2'dən. Daha sonra 2x minus 1 böyükdür 5x minus 4'dən. Mənfi 3x. Mənfi 3x böyükdür mənfi 3'dən. X də kiçikdir 1'dən. Daha sonra sonuncu qaldı. 11x minus 9 kiçikdir. 15x plus 3. Mənfi 4x kiçikdir. 12. X də böyükdür. Mənfi 3'dən. Deməli, x mənfi 2'dən böyükdür. Baxın, mənfi 2'dən böyük olmalıdır. X hərəsini fərqli-fərqli əyləyəcəm. Mənfi 3'dən də böyük olmalıdır. Və bir də x deməli, birdən də kiçik olmalıdır. Birdən də kiçik olmalıdır. Hər üçünün kəsişməsi mənfi 2, 1'dir. Deməli, mənfi 2, 1. Ən kiçik tam həlli də olur. Mənfi 1. Tam həlli olduğuna görə 15 Y variant. 16-cı sual. Hansı təklif doğrudur? C. Bir düz xətdə paralel olan düz xətlər paraleldir. Digər təkliflər isə doğru deyildir. 17. İnteqralı hesablayın. İnteqral 4x minus 7'nin üstü 8. Bərabər 8 bir vaid artır olur. 9 düşür məxrəcə. Burada kalır 4x minus 7'nin üstü 9 və buradaki 4. Bax, düşəcək 4'də bir şəkildə məxrəcə. O plus C. Plus C. O da bərabərdir. 4x minus 7'nin üstü 9 bölünsün. 36 plus C. Doğru cavab olur. Bax, D variantı. 18-ci sual. P x kvadratı plus 2x plus 5 bərabərdir. 3x kvadratı plus 6x plus 16. Şərtini ödəyən px çox hədisi üçün. Əvvəlcə bu çox hədinin hələ bir sadə hala gətirək. Bunu yazacağım 3 mötəzə xarına çıxaranda. X kvadratı plus 2x plus 5, 15 plus 1. Bunu hər hansı bir x-lə hesablayayım. T ilə və yaxud da əvəzləyim. Və yaxud da x deyim. Fərqi yoxdur. Pt bərabərdir. 3t plus 1. Bizim çox hədimiz bu deymiş. İndi deyil px plus 2. P, t-nin yerinə x plus 2 yazıramsa 3 vurursun. X plus 2 plus 1. Aha, deməli, bizim çox hədlimiz oldu. 3x plus 6 plus 7 şəklində. Deməli, bu çox hədlini tapdıq. Deyək ki, həmin bu çox hədlini x minus 4-də bölünməsinə. 3x plus 7 bölünsün. X minus 4. 3 dəfə çıxıram. 3x minus 12 tərəf-tərəfə çıxanda 19. Qalığı soruşur. Doğru cavab olur. 18 D variantı. 19-cu sual. Modul sinus 2 böyük bərabər 2-də 1. Bərabərsini həll edin. Hər tərəfi kvadratda yüksəldək. Böyük bərabər 4-də 1. Dərəcəni salaq. 1 minus cosinus 2 bölünsün 2. Böyük bərabər 4-də 1. Burada nə qalacaq? 1 minus cosinus 2 böyük bərabər 2-də 1. İxtisar geçsə. Buradan cosinus 2 kiçik bərabərdir 2-də 1. Deməli, A cosinus A cosinus 1 bölünsün 2 plus 2 pi k kiçikdir. Bərabərdir 2 kiçikdir bərabərdir 2 pi. Minus A cosinus 1 bölünsün 2 plus 2 pi k. 2-də 1 qiymətini alır nə zaman? 60 dərəcədə pi bölü 3 üstə gələk 2 pi k kiçik bərabər 2 kiçik bərabər 2 pi minus pi bölünsün 3 üstə gələk 2 pi k'dan. Buradan pi bölünsün 3 üstə gələk 2 pi k kiçik bərabər 2 kiçik bərabər 5 pi bölünsün 3 plus 2 pi k. Hər tərəfi 2-yə bölsək pi bölünsün 6 plus pi k kiçik bərabər 2 kiçik bərabərdir 5 pi bölünsün 6 plus pi k. Doğru cavab olur. Bax, bu D variantı. Belə həll yoludur.
20 nömrəli məsələ. Məsələ 20. Trapezi daxilində çəkilmiş. Aha. Çevrə trapeziyanın yan tərəfini 2 və 8 cm olan 2 parçaya bölür. Düz ucaqlı trapeziyadır. Aha. Düz ucaqlı trapeziyanı çəkdik. Yan tərəfini 2 və 8 hissələrə bölsə, onda burada 2 olur. Vurulur 8 bu şəkildə. Daha sonra onda bu hissə olacaq neçə? 2, 8, 8 isə onda buradan bura qədər məsafə olar mı? Əgər 6 olar mı bura? Bax bura. Bura 6 olsun. 2 bura qədər məsafə olsun 2. 6, onda 10 isə hündürlük olacaq 8. Bunu tapmış olduq. Və bax bura 2, bura 2, 2, 2 bərabər hissələrə bölünəcəkdir. Deməli x neçə olmalıdır? 8, 8 hündürlük 8 isə onda 2x bərabərdir 8, x bərabər 4. Düzdür orada. X bərabərdir 4. Deməli x 4 isə trapeziyanın sahəsini soruşur. Oturacağımız s sahə bərabərdir 4. Bu da 8. Bura qədər məsafə 8 axı. 408 gələndə 12, bura 4 oldu. Üstə gələk. 408 gələndə 6, bəlcə oturacaq 6-dır. Bölürük 2-yə, vururuq 8-ə. 18, 9 dəfə 8-in 70-i. Doğru cavab olar 20 D variantı. Davam edək 21-ci sual. X və Y qarşılıqlı sadəliklər üçün X, Y 182-sə, onda X, Y bərabər, bu hasil 182-ə bərabərdir. 91, birbaşa 91, bax bu ifadəni X ortak məxrəz gətirsəm, 91 plus X, Y bərabər 21, 91 üstə gələk, X, Y'nin yerinə 182 bərabər 21, 2, buradan X-də tapsaq, devri hesablayaq. Aha. X-də bərabər 13, hə. X-də bərabər 13 olar. X-i 13-sə, onda gətirib 13 vurulsun. Y bərabər 182, Y-də bərabər 14. Doğru cavab olar 21 A variantı. 22 nömrəli məsələ. Tikinti şirkəti 625 min manata buldozer almışdır. Buldozerin qiyməti hər il əvvəlkinə görə 20% ucuzlaşır. Buldozerin qiyməti neçə ildən sonra 256 min manat olar. Deməli, 625 mindirsə, birinci il... Vururam 80-ə, 20% uzlaşdı, bölürəm 100-ə. O da bərabərdir 500 min. Birinci ildə oldu 500 min. Bu bir. Daha sonra 500 minin 80%-ini tapaq. 500 minin 80%-ini tapaq, bölək 100-ə. Qalar 400 min. İkinci ildə oldu 400 min manat. Bu oldu ikinci il. Daha sonra 400 min manatın 80%-ini tapaq, bıraq 100-ə. Olacaq 320 min manat. Bu oldu 3-cü il. 4-cü il 320 min manatın 80%-ni tapıb 100-ə böldükdə qalar 256 min. Bu da 4-cü il. Neçə ilə? 4 ilə. Doğru cavab oldu 22 C variantı. 23 nömrəli məsələ. 9-un üstü sinus kvadratı x minus 27-un üstü kosinus x bərabər 0. Buradan 3-ün üstü 2 sinus kvadratı x bərabər 3-ün üstü 3 kosinus x. Bunlar bir-birini silah apardı. 2 vurulsun. Sinus kvadratı x-in yerinə 1 minus kosinus kvadratı x minus 3 kosinus x bərabər 0. 2 kosinus kvadratı x plus 3 kosinus x minus 2 bərabər 0. Kosinus x-i hər hansı bir t ilə əvəz edək. Kosinus x bir t olsun. Onda 2t kvadratı plus 3t minus 2 bərabər 0. Köklərini tapsaq t1 bərabər 2-də 1, t2 bərabər mənfi 2, 2 bu mənfi 2 olmaz. Kosinus mənfi 2 bərabər ola bilməz. Mənfi ola bilməz. Deməli, kosinus x bərabər 2-də 1, x-də bərabər 2-də 1-i müsbət mənfi alır. Deməli, 60 dərəcə pi bölək 3, üstə gələk 2 pi k. Doğru cavab olur 23 D variantı. 24 nömrəli məsələ. Qabarıq çox bucaqlının bir təpəsindən çıxan diaqonalların sayı. Deməli, n minus 3 düzdür ilə hesablanır. Bərabər 5, n bərabər 8. Tərəflərin sayını soruşur. Doğru cavab olur 8. 25. Bərabərsizliyi həll edin. Baxaq. Loqarifmanın gələcək. Burada loqarifma sıfırında kəsəsən x plus 1-in var. Buradakı x plus 1-in kvadratı mütləq sıfırdan böyük olmalıdır və x mütləq fərqli olmalıdır, mənfi 1. Ki, loqarifma altı ifadə mənfi sıfır olmasın deyə. Və bir də x plus 1-in kvadratı işarə dəyişəcək sıfırındakı. Biri 1-dən böyük, biri sıfırla 1 arasında yerləşir. Kiçik bərabər sıfırındakı üstü mənfi 2-dən. Belə, buradan x plus 1. Aha, buradan x plus 1-in kvadratı kiçik bərabərdir 25.
x plus 1'in kvadratı minus 25 5'in kvadratı da minus 5'in kvadratı kiçik beraber 0. x plus 1 minus 5 x plus 1 plus 5 kiçik beraber 0. Buradan bir defa x minus 4 alırıq. x plus 6 kiçik beraber 0. Biri olur mənfi 4. Yox, mənfi 6. Müsbət 4 bir de mənfi 1 de alabilmir. Mənfi 1 de alabilmir. Bu heç. İntervallar. 5 qiymətin yerinə qoysam müsbət, mənfi, müsbət. Bizə bax bu aralıq lazımdır, amma mənfi 1-i ala bilməsin. Mənfi 6, mənfi 6 da 4 daxildir. Mənfi 6, mənfi 1 birləşir, mənfi 1, 4. Bax, doğru cavab olur, 25 A variantı. 26-cı sual. 144 ədədin tam bölünən hər bir kağıza yazılı torbaya atılmışdır. Aha, 27-ci sual. 26-nı yazaq sonra 27. 26. Fx bərabərdir. 4 minus 3x kvadratı minus x kvadratı. Biz de bunun mənfi x kvadratı minus 3x plus 4. Paraboladır, parabol olmalıdır. Parabolun qolları aşağı. Bu 3 variantlar getdi. Ya A variantı, ya B variantıdır. Deməli, bu sərbəst sədd 4'dür. Sərbəst sədd o deməkdir ki, yoxun kəsdiyi nöqtə müsbət tərkis ödəyir. Amma tutaq ki, x-in mənfi bir qiymətini qoyaq. X-in mənfi bir qiymətini qoysam yerinə, funksiyanın qiymətini hesablayayım. F mənfi 1 bərabərdir. Mənfi 1 plus 3 plus 4. O da bərabərdir. Deməli, 2... 6 alınır. Yəni, mənfi bir qiymətində 6 alınır. Yəni, 4-dən böyük bir qiymət alınır. Görürsünüzmü? Ona görə doğru cavab şimdi götürürəm. A variantı. 27-ci sual. 144 ədədinin bölənləri. Aha. 144 ədədinin bölənləri. Bölənlərini yazaq. Hər biri bir kağıza yazıb torbaya atılmışdır. 144 bərabərdir. 2-nin üstü 4 vurulsun 3-ün üstü 2 şəklində yazılır. Torbaya baxmadan təsadüfən seçilmiş bir kağızın üzərində yazılan tək ədəd natural bölənin olması hadisəsini tapın. Bunun əvvəlcə natural bölənlərin sayını tapaq. 4 plus 1, 2 plus 1. 5 vuraq, 3 bərabər 15, düzdür. Deməli, T tam, bu müsbət bölənlər isə tam bölənlər cəmi. 2-ni 15-ə vuraram, 30. Bu bizim mümkün hallarımız. Mümkün. Mümkün hallarımızın sayı 30 dənədir. İndi deyək ki, tək natural bölənir. Tək natural olması üçün, ümumiyyətlə, ədədlərin təkliyi və cütlüyü təbii ki, müsbət ədədlərə şamil olunur. Mənfi ədədlər haqqında biz mənfi ədədin təkliyi və cütlüyünə söhbət edə bilmərik. Belə deyim, tək natural bölənlərini tapmaq üçün, bax, elə təkin özünü götürürük. Elə təkin özünü götürürük. Bərabər 2 plus 1 bərabər 3. 3 dənə tək natural bölənir var. Və onda ehtimal P bərabərdir 30'da 3. O da bərabər 10'da 1. Doğru cavab olur. 27 A variantı. 28-ci sual. ABC düz bucaqlısında, düz bucaqlı üst bucağında daha doğrusu. Aha, bu şəkildə. AB perpendikulyərdən düz bucaqlı üst bucaqdır. Belə. BD perpendikulyərdir MC. Bu şəkildə. Uzatsaq yenidə təbii ki, əgər bura qədər hündürlük alınıbsa, uzatsaq hündürlük alınır. Yenə belə bu şəkildə. Daha sonra AMB bərabərdir 2MD. Yəni bura 1 olsun, tutaq ki. Bura olsun 2. Mediandır. Median və hündürlükdürsə, median və hündürlükdürsə. Belə deyək. Burada x olsun. Buranı M nöqtəsi ilə birləşdirək bu şəkildə. Onda bu da x olacaq bu şəkildə. 1, 2, aha bu da x olar. Baxaq indi x kvadratı burada nəyə bərabər? Düz bucaqlı üst bucağın düz bucaq təpəsində çəkilmiş x kvadratı bərabərdir. 1 vuraq 2, BD-ni tapıram. 1 vuraq 2 bərabərdir 2. X də bərabər kök altında 2. Bax, bura yazıram kök altında 2. 1, 2, bura oldu kök altında 2. Bura olacaq Pifagorla kök altında 3. Bura olsun kök altında 3. BC-ni tapa bilərəm. Yenə Pifagorla 4 üstə qədər 2, kök altında 6. Bax, belə kök altında 6. Kök altında 6. Sonra nə edə bilərəm? Bizə nə soruşur? AB. AB məlum AC-ni tapaq. AC-ni də Pifagorla tapsam 2, kök altında 3. Yəni 12 üstə qədər 6, 18, 3 kök altında 2. Aha. AB-nin, yəni AB-nin uzunluğu 2, kök altında 3. Bölünsün 3 kök altında 2 olan nisbəti. Bunu belə yaza bilərikmi? Bunu belə yazaq. Bax, AB-nin AC-yə olan nisbəti düzdür. AB-nin uzunluğu 3 kök altında 2-dir. Yəni 3 vuraq 3 vuraq 2. AC-nin uzunluğu 3 kök altında AB-nin uzunluğu bu deyil də axı. AB-nin uzunluğu bir dəqiqə. AB-nin uzunluğu 3 vuraq 3-dür kökün altında. 3 kök altında 3. 2 kök altında 3.
Babadan yazdım AB'ni. Görmürəm bura baxanda. 2 3 çatdı 3. Aha. 2 vuraq, 2 vurulsun 3. Bölünsün. AC'nin sonluğu 3 vuraq, 3 vuraq 2. O da bərabər 3 3. 2 2 getdi. Qaldı neçə? Çoçatda 2 bölünsün, çoçatda 3. Doğru cavab oldu 28 C variantı. 29. İfadəni sadələşdirin. Bunu necə yazaq? Bunun bir dənə sadə yolu, məsəl üçün mən belə edərəm. Alfa hər hansı bir 30 dərəcə deyərəm. Tutaq ki 29 daha doğrusu. Buradaki x bucağı hər birində eyni olduğuna görə x bərabər deyərəm ki tutaq ki 30 dərəcədir. X bərabər 30 dərəcə. Qiymətini yerinə qoyuram. 1 plus 2 də 1 bölünsün. Kök altında 3 bölə 2. Üstə gələk. Kök altında 3. Kök altında 3 bölünsün ki 1 plus 2 də 1. Bax belə. Bərabər. İkilər ixtisar gedər. Amma sürətdə biz sizin ortak məxrəcə gətirəndən sonra ixtisar gedər. 3 bölünsün. 3 bölünsün kök altında. Üstə gələk. Kök altında 3 bölünsün 3. O da bərabər. 3 kök altında 3 ortak məxrəc gətirsək 9 plus 3 də bərabərdir. 4 bölünsün kök altında 3. Deməli mən cavablardan x-a 30 dərəcə qiymət verəndə 4 bölü kök altında 3 almalıyam. Bu da C variantı. Yoxlayaq. 2 bölünsün koysunuz 30 dərəcə. O da bərabər 2 bölünsün kök altında 3 bölünsün ki 2 yuxarı qalxdı 4 bölü kök altında 3. Doğru cavab C variantı. Praktik həll. Düz durdu. Yadımızdan çıxdı, çıxdı. Davam edək. 30 nömrəli məsələ. Binomun açılışında x natural bölənə olması hadisəsinin ehtimalını tapın. Dəyişənə iştirak etməyən həddin binomial əmsalını tapın. Biz binomial əmsal tapaq. X iştirak eləməsin. Kombinzon 6-dan k vurulsun. Deməli, x-in üstü k vurulsun. 4 bölünsün. Kök altında x-in üstü k minus 6. Bərabər x üstü 0. Rasional, daha doğrusu dəyişənə iştirak etməsin. X-in üstü 0 olsun. Çünki x-in üstü 0 olsa 1-ə bərabər olar. Eləmə. Osman eləmə. Birə bərabərlər. Deməli buradan əsas bizə bax bu lazımdır. X-in üstü k vurulsun 4-ün üstü k 6-k. Biz istəyirəm burada 6-k olmalıdır. 6-k bərabər x-in üstü. Aha. 6-k vurulsun x-in üstü -2/1. -2/1 vurulsun 6-k. Bunu açaq. Bərabər x-in üstü 0. X-in üstü k minus 3 plus 0'da 5k. Bərabər x'in üstü 0. Bunlar getdi. Buradan qaldı. K bərabər 2. K'ın tapdıq 2. Deməli k minzon binomial əmsal soruşur. K minzon 6'dan 2. 6 faktorial bölünsün. 4 faktorial vuraq 2 faktorial. 5 vur 6 bölünsün 2. Bərabər 15. Doğru cavab olur. 30 B variantı. 31-ci sual. Z bərabərdir. Mənfi 2 vurulsun. Koysunuz pi bölü 3. Koysunuz pi bölü 3'ü koysunuz pi bölü koysunuz 60 dərəcədir də. 2 də 1 üstə gələk i vurulsun. Kök altında 3 bölünsün 2. O da bərabər mənfi 1 minus kök altında 3 i. Bu şəkildə. Trigonometri şəkildə. R tapaq kök altında 1 plus 3. O da bərabər 2. Onda koysunuz alfa bərabər. Hər biri koysunuz alfa bərabər a bölünsünür. Mənfi 2 də 1. Sinus alfa bərabər. Mənfi kök altında 3 bölünsün ki. Hər biri mənfi 2. Üçüncü bir bucaqda. Onda argument fi bərabər. Plus pi bölünsün 3. O da bərabərdir. 4 pi bölünsün 3. Onda z bərabər 2. Koysunuz 4 pi bölünsün 3. İşte gələk. İ sinus 4 pi bölünsün 3. Doğru cavab olar. C variantı. 32. 32-ci suala baxaq. Aha. Aha, tərəfləri AB bərabər 16, BC 14, AC 10 olan ABC üçbucağı verilmişdir. Bizim ABC üçbucağımızdır və AC tərəfindən A, bax bu olsun BC, AC tərəfindən üçbucağın müstəvisi 45 dərəcə bucağı mələ gətirir. Üçbucağın hündürlüyünü çəkirik. Baxın, bura oldu 45 dərəcə. Bucaq əmələ gətirən alfa müstəvi keçir. B nöqtəsindən B təpə nöqtəsindən alfa müstəvisinə kimi, məsələn, bura olsun BH, bu BH-ı soruşur. Məsafəni tapın. AB 16-dır, AC 10-dur, BC 14-dür. Onda biz hündürlüyü tapaq, üçbucağın sahəsini tapaq. P bərabərdir 16 üstə gələk 14 üstə gələk 10 bölünsün 2 bərabər 20. Onda S bərabər kök altında Herondüsdür. 20 vurulsun, 4 vurulsun, 6 vurulsun 10. Bu şəkildə o da bərabərdir 43/3. 43/3. Onda 3 bucağın hündürlüyü tapsam S bərabərdir C vurulsun, yəni oturacaq, yəni 40 kök altında 3 bərabər oturacaq vurulsun hündürlük bölünsün 2.
Bu da qaldı H ile beraber 8 kök altı 3. Eğer H 8 kök altında 3 ise, bax BH soruşu 45, 45 ise, onda bu da olacaq X kök altı 2 beraber 8 kök altı 3. Düz bucaklı 3 bucaklı X ile beraber 8 kök altı 3 bölü kök altı 2 ile beraber 4 kök altı 6. Cevablarda A variant verir ama A olmalı değil. Doğru cevap olmalı 4 kök altı 6. Belə. 33. A parametrinin hansı qiymətdə tənlilər sisteminin həlli yoxdur? Əvvəlcə bu iki tənlilər sisteminin həllidir. 3x minus 5y bərabər 13, x plus y bərabər mənfi 1. İkinci tənlinin hər tərəfini 3'e vursam, 3, 3, mənfi 3 olar. Tərəf-tərəfə çıxsam əgər bunlar getdi, qaldı 8y bərabər mənfi 16, y bərabər mənfi 2. Gətirib yerinə qoyanda x minus 2 bərabər mənfi 1, x bərabər müsbət 1. İndi burada yerinə qoyaq. 2x, yəni 2 minus mənfi 2 bərabər A. A bərabər 4 olduqda tənlinin həlli var. Amma A 4'dən fərqli olduqda deməli tənlinin həlli yoxdur. Doğru cavab olur, tənlilərsinin həlli olmur. A variantı. 34 nömrəli məsələ. Kəsrin sürətini irəsindən azad edin. 3 kök altı 2 plus 4 isə 3 kök altı 2 minus 4'ə vuraq. Bölək 5 vurulsun 3 kök altı 2 minus 4. Bərabərdir. Burada qalacaq elə 5 vurulsun 3 kök altı 2 minus 4. 9, 18'dən də 4 çıxanda 10... deməli... 18'dan 16 çıxanda 2. Doğru cevabı oldu. Y variantı. 34Y. 35. A kiçikdir. Mənfi B'dən. Kiçikdir 0. Deməli, məsələn, A bərabər mənfi 2 olsun, B bərabər müsbət 1. Burada özü bir mənfi dediyinə görə mən B'ni müsbət götürdüm. 2A minus B. Əvvəl işarələri təyin edək. Mənfi 4 minus 1 bərabər mənfi 5. Deməli, bu modulun işarəsi mənfidir. A plus B bərabər mənfi 2 plus 1 bərabər mənfi 1. Modulların hər ikisi mənfi olduğuna görə mənfi vurub çıxardaq. Mənfi 2A plus B minus minus mənfi vurup çıxardan da bax, baxın minus mənfi A bir dəqiqə minus mənfi A minus B bərabərdir bərabər mənfi 2A plus B plus A plus B o da bərabər 2B minus A doğru cavab olur 35 B variantı 36-cı sual 2x minus 2y plus 6 bərabər 0. Buradan y tapım. 2y bərabərdir. 2x plus 6. Y bərabərdir. 2 də 1 x plus 3. Və bir də y plus 2x minus 3 bərabər 0. Y tapmalıyam. Üzr istəyirəm. Y bərabərdir. Bir tərəfə keçirəndə mənfi x plus 3. Hər biri y qoxunun kəsdiyi nöqtə 3-dür. Bura olsun 3. Düzdür. 0 bərabər etsək. X bərabər mənfi 6. Olsun mənfi 6. Bax, bu düz xəttimiz. 0 bərabər etsək, x bərabər müsbət 3. Bax belə, burada olsun 3 nöqtəsi. Bu 3 sayının sayəsini soruşur. Hündürlüyü bunun 3-dür. 6, 3. Oturacağı 9-dur. Onda s bərabərdir. 9 vurulsun, 3 bölünsün ki, 27-nin yarısı 13 tam 10-da 5. Doğru cavab olur. B variantı. 37 nömrəli məsələ. 37-də neyini? Tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə toplayanda, bax, 6-da 5-in üstünə 6-da 1 gəldi, 1 eləyir. Üstə gələk 1. Bax, toplayıram. Üstə gələk 1, üstə gələk yenə 1, üstə gələk 11-də 1 edir, plus 1, üstə gələk 1 bərabərdir. M plus, bu da olsun 2-s. M plus 2-s. Bu bizə 6 verdi mi? 6 bərabər M plus 2-s. 2-s də bərabər 6 minus M. Deməli, doğru cavab oldu D variantı. 37 D variantı. 38. Hesablayın. Limit x yaxınlaşdı 0-a. X plus 1-i belə yazıram. Sadələşdirirəm. Yazıram ki, limit... 1, 3-də gələk, mənfi, aslında belə yazmalıyam, 1 minus, 1 minus, x bölünsün, 2x plus 1 kimi bu şəkildə, üstü 1 bölünsün, 5x, o da bərabərdir. Bunu yazıram, limit, x yaxınlaşdı 0-a, 1, 3-də gələk, mənfi, x bölünsün, 2x plus 1, üstü, mənfi, 2x plus 1 bölünsün, 2x, onun da üstü, mənfi, 1 bölünsün, deməli, 5 vurulsun, 2x plus 1, baxın belə. Bu, bizə yeni verir. Yeni nə qaldı? Limit, x yaxınlaşdıqda 0-a, ikinci görkəm limit, yenin üstü, mənfi 1 bölünsün 12x plus 5. X-in yerinə 0 verəndə getdi, qaldı yenin üstü, mənfi 5-də 1. Doğru cavab oldu, D variantı. 39-cu sual. Y bərabər, mənfi x, yenin üstü 2x. Azalma aralığı deyirsə, törəməsini tapıb 0-dan kiçik bərabər etməliyik. Törəməsini tapaq. Mənfi yenin üstü 2x minus 2x'i 2x'in törəməsi. Mənfi 2x vurulsun yenin üstü 2x. 2x bərabər 0.
Buradan y'nin üstü 2 mörtəzi xaricinə çıxarsa qalar mənfi 1, minus 2 qiz, kiçik bərabər 0. Üstlü funksiya həmişə müsbət qiymət alır. Deməli, mənfi 1, minus 2 qiz kiçik bərabər olmalı 0-dan. Mənfi 2 qiz kiçik bərabər 1, x böyük bərabər olmalıdır. Mənfi 0-da 5-dən. Ən kiçik tam ədəddir. Deməli, bunun azalma aralığı mənfi 0-da 5 müsbət sonsuzluqdur. Deməli, olacaq ən kiçik tam ədəd C variantı. 40 nömrəli məsələ, yəni 0. Kəsişən 2 düz xətt üzərində kəsim nöqtəsi daxil olmaqla 10 nöqtə. 1, 2, 3, 4-ünü burada götürürəm. 1, 2, 3, 4, 5-ini də burada götürürəm. Nöqtən özünü saymasam, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə nöqtə qalır 7. 9-u vuraram 2-yə. Nəyə görə? Çünki 1 nöqtə, məsələn bu nöqtə. 1, baxın, 1 nöqtədən, bax, 1 nöqtədən 2 uşağı çıxır. Ona görə. Üstünə gələrəm. Bax, bu nöqtəni görürsünüzmü? Həmin bu nöqtədən də 4 dənə. 1, 2, 3, 4. Üstünə də gələrəm 4. 4 uşağı çıxır. O da bərabər 18 plus 4. O da bərabər 22. Doğru cavab olur C variantı. Bu qədər. Diqqətinizə görə sağ olun. Hələlik.